Bismillah. TQDK 2015 4-cü sınaq imtahanı. 2-ci, 3-cü qrupların suallarıdır. 2-ci, 3-cü qruplarda suallar eyni olur. 103-cü suala baxaq. Choose the sentences with the modal verb. Modal feillər işlənmiş cümlələri göstərin. Birinci cümləmizə baxaq. I did everything I could in order to help my sister. Mən bacıma kömək etmək üçün əlimdən gələni etdim. Birinci cümləmizdə could modal feili işlənib. İkinci cümləmizə baxaq. Sarah has much homework to do. Sara'nın etməyə çoxlu ev tapşırığı var. Burada has və to'ya görə veriblər. Amma biz bilirik ki, have to modal feilinin have ilə to arasına söz girməz. Ona görə 2 yanlışdır. Has burada malik olmaq mənasındadır. Üçüncü cümlədə why did you have to get up so early? Nəyə görə sən belə erkən yataqdan qalxmalı oldun? Burada have to modal feildir. Have to modal feilinin sualı və inkarı do, does, did ilə düzələr. Burada did köməkçi feili ilə düzəlib. Ona görə 3-cü cümləmizi də götürürük. 4-cü cümlə she doesn't need your help. Onun sənin köməyinə ehtiyacı yoxdur. Need həm modal feildir, ehtiyacı olmaq mənasında, həm də əsas feildir. Bunları fərqləndirmək üçün əvvəlcə modal feillərin xüsusiyyətlərini sayaq. Bir modal feildən sonra dərhal feil gəlməlidir. Tusuz məsdər şəklində. Modal feilin sualı inkarı özü ilə düzələr. Modal feil şəxsə və kəmiyyətə görə dəyişməz. Burada need modal feil deyil, əsas feildir. Həm ondan sonra modal feil olsaydı feil gələrdi. Burada birləşmə gəlib, your help. Həm modal feil olsaydı onun sualı və inkarı özü ilə düzələrdi. Do, does, did ilə düzəlməzdi. Ona görə 4-cü cümlədə modal feil işlənməyib, əsas feil işlənib. Bizə də modal feillər işlənən cümləni seçmək lazımdır. Ona görə 1-3 Y variantı. 104-cü sualımıza baxaq. Choose the correct variant. Düzgün variantı seçin. Boşluq. Have they been involved in this project? Onlar bu layihəyə cəlb olunublar. Bunu test üsulu ilə eləsək çox asandır. Biz bilirik ki, what time-dan və when-dən sonra bitmiş zaman işlənməz. Have been involved bitmiş zamandadır, məchul növdədir. Avtomatik 3 və 2 gedir. 1-4 Y variantıdır doğru cavabımız. Since when have they been involved in this project? Nə vaxtdan bəri onlar bu layihəyə cəlb olunublar? How long have they been involved in this project? Nə qədər müddətdir onlar bu layihəyə cəlb olunublar?